Salam əziz dostlar, növbəti videoda xoş gördük sizi. Bugünkü mövzumuz Azərbaycanın bugün üçün o qədər də əhəmiyyətli görsəməyən, amma gələcəyində böyük təhdid olan bir problemdən. Yeniyetmə və gənclərimizdə, eləcə də uşaqlarımızda müşahidə olan donuqluqdan və konkret olaraq dar düşüncəlilikdən danışacaq. Nə deməkdir bu? Təsəvvür edin ki, bugün son zamanlar mən çalışdığım gənclər və yeniyetmələrdə müşahidə elədim və sonra o müşahidələrimdən sonra diqqətimi çəkən və geniş bir şəkildə bir müşahidə apardığım qədəri ilə gördüyüm bir şey var. Bizim uşaqlarımız, gənclərimiz, yeniyetmələrimiz xəyal qura bilmirlər, robotlaşıblar. Düşünmürlər, sadəcə olaraq mexaniki bir həyat yaşayırlar. Və bu mexaniki həyatın sayəsində də nə xəyalları var, nə arzuları var. Arzuları olmadığı üçün də konkret olaraq bəlli bir hərəkət templəri yoxdur, sakit, süst və agresivdirlər. Səbəbi nə? Ailələr isə bunun nədən belə olduğunu çox zaman bilmədiklərinə görə uşaqlarını bunu bir xarakter olaraq görürlər və xarakter olaraq gördükləri üçün də bu məsələyə çox da diqqət eləmirlər. Amma bu uşaqlar universitetə daxil olduğu zaman, universitet dönəmində və ciddi bir problem yaşayırlar. Ünsiyyət qura bilmirlər, sosial münasibətlərdə həddən artıq uğursuz olurlar, həddən artıq özlərini ifadə etməkdə çətinlik çəkirlər və asosiallaşırlar və uzaqlaşırlar və daha çox virtuallaşırlar və nəticə etibarilə də bu insanların ümumi həyatlarında böyük bir boşluq olur. Beyinləri sanki proqramlaşmış şəkildə bir boşluğun içərisində özlərini donmuş şəkildə sadəcə həyatların axıb getməsinə müşahidə edirlər. Bunu bir neçə misalla izah edəcəm. Hamınız ətrafınıza baxsanız bunları görərsiniz. İndiki gənclərin demək olar ki, hobbiləri yoxdur. İndiki gənclərin sevdikləri, oyuna məşğul olmaqdan zövq aldıqları bir məşğuliyyətləri demək olar ki, yoxdur. Konkret olaraq müəyyən gündəlik rejimləri var və bu rejimə həyat keçirdilər. Yeniyetmələk dövründə bu o qədər görsənmir, çünki yeniyetmələk dövründə onlara biçilən bir obraz var, abtrend və konkret olaraq hazırlıqdan çıxıb hazırlığa qaçırlar və bununla da özlərini, vəzifələrini bitmiş hesab edirlər. Ailələr də buna bir baskı, üzərində bir baskısı, bir təzyiqi var. Hə, o hazırlıqdan çıxıb hazırlığa gedir, o hazırlıqdan çıxıb hazırlığa gedir və geri qalan vaxtınıca hazırlıqdan gəldiyi zaman verilən tapşırıqlara həsr edirlər. Orta məktəb, abituriyentlik bitdi, həyata atılacaq, amma həyatla, həyata bağlı olan heç bir bacarıqları, vərdişləri yoxdur. Burada problem başlayır. Bacarıq yox, vərdiş yox, özünü ifadə etmə tərzi yox, hər hansı bir əlində bir hobbisi yox, zövq aldığı bir sənət yox, bir sahə yox və o zaman ciddi problemlər başlayır. Bu tip insanlar, bu tip gənclər, yeniyetmələri mən robot insanlar, robotlaşmış gənclik adlandırıram. Robotlaşmış gənclik, robotlaşmış uşaqlar sabahları konkret olaraq heç bir şəkildə üretken olmayacaq, neysə hazırlamayacaq, istehsalda zəif olacaqlar, münasibətləri zəif olacaq, həyatda tutunmaq üçün bir səbəblər olmayacaq və bugün ən böyük problem olan daim müzakirələrə açıq olduğumuz, yəni tez-tez müzakirə etdiyimiz intihar xəbərlərinin sayını daha çox eşitmiş olacaq. Bugünləri biz gənclərimizi, yeniyetmələrimizi, uşaqlarımızı bu robotlaşmaqdan, virtuallaşmaqdan və həyatı vərdişlərinə yetişməmiş, həyatı vərdişlərə sahib olmayan bir gənclik gələcəyi ilə bağlı böyük, təkcə özləri ilə bağlı deyil, ətrafları ilə bağlı böyük bir problem mənbəyi olaraq qalacaqlar və ya formalaşacaqlar. Bunun önünü necə almaq olar? Əziz valideynlər, əsasən də yeniyetmə övladı olan valideynlər, övladlarınızı abituriyentliklə, hazırlıqlarla yükləməyin.
Koyun sosyal bir aktivliği de olsun. Koyun bir hobbisi olsun. Hatta bunun için destekleyin. Bir dostluğu, bir kluba üzv olsun, bir dostluk, bir kluba üzv olsun, bir dostlarıyla zaman geçirebilsin, bir hobbisi olsun, bir şeylerle meşgul olsun. Bunun için hatta destekleyin, onların o klubda ve hobbisinde müeyyen kadar iştirak, faal iştirakına siz de destek verin ki bu uşaqlarda sosyal hayat, hayal kurmak, psixoloji rahatlıq, inkişaf, bunlar artıq müəyyən normal şəkildə inkişaf edə bilsin ki, gələcəkdə bu tip problemlər yaşamasınlar. Unutmayın, həyat sadəcə universitetdən ibarət deyil. Həyat hər şəkildə bütündür və konkret olaraq insan həm sosial həyatı yaşamalıdır, həm psixoloji olaraq rahat, özünü rahat hiss eləməlidir. Həm sevdiyi bir işlə məşğul olmalıdır, həm arzuları olmalıdır, o arzuların arxasınca savaşmalıdır. Həyatın mənası, anlamı, həyatdan aldığımız zövq zaten bunlardan qaynaqlanır. Nəzərə alsaq ki, bugün artıq Azərbaycanda, ki bu dünya tendensiyası belədir, eyni zamanda da Azərbaycanda da belədir ki, İnsanların əksəriyyəti təhsil aldıqları ixtisaslar üzrə işləmirlər. Sadəcə universitetə bitirirlər, diplomu evdə bir yer küncə qoyurlar və çox zaman harda olduğunu belə unudurlar və yenidən özlərinə həyatını qazana biləcəyi bir işlə məşğul olurlar. Siz də övladlarınızı bədbəxt edib mütləq universitetə girməlisən ifadəsindən vaz keçin. Buraxın, xəyalların arxasınıza geçin. Yoxsa bugünkü gəncliyin ən böyük problemi olan robotlaşmış gənclik və ya robotlaşmış yeniyetmələrin biri də sizin övladınız olacaq ki, sabah onun altını da çəkəcəksiniz, onun problemini də yaşayacaqsınız və hətta övladınızın itirmək kimi bir təhlükə ilə də üzləşəcəksiniz. Bunu etməmək üçün sizə dediyim bəzi şey, bu şeylərə diqqət eləsəniz, daha çox övladınızın sosial həyatını dəstəkləsəniz, övladınızı daha çox xoşbəxt etmiş olarsınız. Eyni zamanda da siz sağlam bir övlad qazanmış olacaqsınız. Daha bir videonun sonuna gəldik dostlar. Bu videonu da baxdığın zaman bəyənsəniz kanalımıza abunə olmağı, videonu bəyənməyi və eyni zamanda videonu dostlarınızla paylaşmağı unutmayın. Gələn videolarda görüşənə qədər.